Salam, hər vaxtınız xeyir. Gözəl pastel izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. İzləyicilər, mən deyərdim ki, müsəlmanın ən müqəddəs bayramı, əsl müsəlman bayramı da orucdur, Ramazan ayı. Bir saatdan sonra, bir ay, bütün dünya müsəlmanları tuta bilənlər, səhhəti icazə verə bilənlər oruç tutacaq. Sübh namazına artıq yarım saha qalıb. Mən də niyyət eləyirəm. Və mən bugünkü çəkilişimi sırf niyyətlə başlayıram. Nə niyyət eləyirəm? Bax, əlimi tutub Allaha yalvarıram. Yarım saatdan sonra namazdır. Namazdan sonra da, bu çəkilişdən sonra namazımı eləyib. Uzanıb. Niyyətimi eləyib, uzanıb, inşallah səhhətim icazə versə, ciyərlərim, şəkərim qoysa bir ay məndə oruç tutacaq. Mən niyyət eləyirəm, nə? Yallah, Allah Taala bizim hakimiyyətə, bu diktator rejiminə, ürəyinə rəhim versin. Bütün 18 yaşına kimi nə uşaq bulu var ha? Heç olmasa adam başı 100 manatdan niyyət edirəm. Bir də pensiya yaşı 65-dən 60-a 150-200 manatda o qalxsın. Niyyət edirəm. Və bu niyyəti orucumu bununla, niyyətimlə tuturam. Bütün Azərbaycan xalqında sülh, əmin-amanlıq və əsas bu iki dənə şey niyyət edirəm. Hə, əzizləyicilər. Cəmi oruç tutanlar, orucunuz qəbul olsun. Allah Taala bu ağatda adam, əgər onun qanında, ürəyində əli rəhmi varsa, cəmi dustaqların Allah Taala qapısını açsın, gözü yolda olanları var, həyat yoldaşları var, dinləri var. Haqlı düşənlər də var, haqsız düşənlər də var. Bütün evlərdə qadabala uzaq olub geçsin, niyyət eləyənlər hamısı dövlətimizdə sülh əmin-amanlıq olsun. 2020-də nə qədər şəhid verdik, bir də elə şeyləri görməyə, şəhidlərimizin torpağının nurla dolsun, onların valideynlərinin qabağında baş əyirik. Allah Taala övlad həsrətində ailə qurub, illərlə övlad gözləyən, övlad şirin şeydir. Allah Taala bu oruçluq, bu Ramazan, gələn Ramazana kimi hamısına övlad qismət eləsin. Kimin valideynləri dünyadan köçübsə, Allah qəni-qəni rəhmət eləsin, torpağı nurla dolsun. Bu izləyicilər özləri valideynlisə, Allah Taala özlərinin canını sağ eləsin. Ataları sağdırsa, Allah Taala anaları, ataları, ağçaqları, ağbilsəkləri, babaları, nənələri sağdırsa, uzun ömür, can sağlığı, dünyada köçənlərini Allah Taala qəni-qəni rəhmət eləsin. Azarı bezarı bizim dövlətin üstündən uzaq eləsin. Və ən əsası bu diktatura rejimindən biz qutaraq. Ən əsası, hərdən bir də görürsən ki, çoxları bu söz deyir ki, əstağfurullah, Allah, şəkk eləmirəm. Allah varsa niyə bunları? Allah var. 30 ildə gözləyərik, 31 ildə gözləyərik, Allah var. Allah Taala gec eləyər, güc eləyər. Və Əliyevlə Paşayevlər elə bilməsinlər ki, elə ağatın belində minib mənim xalqımı çapacaqlar. Yerin altının sərvətini, yerin üstünün sərvətini özlərinə, balalarına paylayacaqlar. Onların balaları baladır, bizimkilər kərtənkələdir. Mən dedim, nabarod, kərtənkələ onlarınkidir. Bizim balalar baladır. Çünki niyə? Bizim balaların, mən də vaxtıkən günahım olub, söylmüşəm, amma onları hər gün söylürlər. Bax, o kərtənkələdən də pisdir. Mən həmişə demişəm onu, mən bu günləri Orxan Ağayın Hüseyin TV kanalında da səhər-səhər video çəkib göndərəndə dedim. Qorx o adamdan ki, xalqın içindən çıxır, hakimiyyət meyilli olur, satılır pula hakimiyyətə. Qoxma o adamlardan ki, hakimiyyətdən dönür gəlir xalqın içinə. Elə mən həmişə demişəm onu, bir axsaq qalımız əli insanı. İkinci,
Ali Kerim'in mavinidir, yani ne orada bir Gültekin Hacıbəyli. Mən də ticarətçi, bəli, meyilli olmuşam, mən danmıram. Amma haqsızlıqlar məndən qabaq, mən siyasətçi deyirəm, bloger deyirəm. Məndən qabaq o boyda siyasətçilər vaxtıykən Gültekin Hacıbəyli, İlham Əliyev seçki kampaniyasının böyüğü idi. Əli İnsanov ağsaqqal 74 yaş var, ömrünün ən cavan vaxtlarında Heydər Əliyevin sağ dişi, sağ əli və onun ən böyük yaxın yaracılarından biri olub. Haqsızlığı gördü, döndü də. Siz izləyicilər hərdən irad tutursunuz. Hamınız belə düzsüzmü? Yaxşılarından uzaq. Mən özümə görə deyirəm, mən onların yerinə demirəm. Bəli, dəstəkləyirdim haqsızlığı bunların. Deyərlər ki, birdən varlı dövlət alandı, niyə danışmırdın? Xeyr. Allah deyir, su gələn quyuya su bir də gəlir. Allah Taala əgər mənim alnıma yazıbsa Maksud Mahmudov, hər şeyi bitirib bir də ayağa qalxacaqsan. Deməli ayağa qalxacaqsan. Mən bu günləri bunu çıxışımı buna həss eləmirəm ki, qalxacam ya qalxmayacam. Mənim bugünkü çıxışım cəmi oruç tutanlar, namaz qılan qardaşlar, namaz qılan bacılar, oruç tutan qardaşlar, oruç tutan bacılar, nə niyyətlə oruç tutursuz Allah Taala qəbul eləsin. Allah Taala övladlarınızı, sizi övladlarınızın yanında çörəklə, pulla imtahana çəkməsin. Allah Taala balanı valideyn üçün gözü yolda, valideyni balı üçün gözü yolda eləməsin. Mən həyatımın, ömrümün çoxunu yaşamışam, 51-52 yaşında. Mən vətənimi, torpağımı doğrudan da çox istəyirəm. Mən nə olsun Ukraynadayım, günü bugün mən İlham Əliyev, samolyotda oturub hara istəsəm gedə bilərəm, hara istəsəm. Mən üçün dəvəsi ölmüş ərəbəmdə. Sən qorxu adamdan ki, İlham Əliyev deyir, dəvəsi ölmüş ərəbəm. Bir Həsirən, bir Məmməd Nəsir. Aldığımı almışsan, sağdığımı sağmışsan. Bir dənə canım qalıb, onu da sənə belə vermərəm. Amma mən həmişə demişəm. Mən həmişə böyüyə, axsaqqala hörmət qoyan adam olmuşam. Mən 2 ildir atamın, anamın belə qəbri üçün ürəyim partlayır da, ürəyim partlayır. Qoymadın gedib oranı bir silim təmizləyim. Alağını, otunu bu Ramazan ayıda. Qoymadın balalarımı görüm. Allah canımı sağırsın. Mən bu Ramazan sənə bir söz arzulayıram İlham Əliyev. Allah Taala məndən qabaq sənə aparmasın. Mən nə demək istədiyimi sən bildin. Mən bu günləri qeybət olmasın demişəm, mən bu gün Ramazanın ilk günü qeybət söhüş eləməyəcəm. Mətbuatda gördüm ki, bizim Kalifeyin qızı, mən ona qabaq deyərdim, Kalifeyin də onu belə də satılmış adam kimi. Afaq Bəşir qızının oğluna böyük vəzifə verildi, kömürüydə, avtovağzalın rəis mavini idi. Özüm-özümlə fikirləşdim ki, Afaq Bəşir qızı da satıldı İlqar Mamedov kimi. Afaq Bəşir qızı da satıldı haqqına saytının böyüyü Eynullah Fətullayev kimdir. Niyə görə mən bu 2 adamın adını çəkdim? Çünki vaxtıykən mənim bu gözəl xalqım Eynullah ilə İlqara görə küçələrə çıxıb aclıq aksiyaları eləyirdi. Amma onlar çıxdılar xalqı arxadan elə o darvurdular ki, İlqar Mamedovun 3-4 gün bundan qabaq ki, 2-ci uşaqdan sonra qoy verilsin uşaq pulu. Eləcə də Afaq Bəşir qızının niyə görə onun adını çəkdim? Yenə deyim, qeybət eləmirəm. Mən gördüyümü deyirəm, bu söz yerinə düşüb. Mən ona görə niyyəti, bu çəkilişi başlayandan qabaq dedim, mən niyyət eləm, 2 şeyə bir uşaq pulu verilsin, mənim də balam var. Bir də ki, yaşlılarım, yaşlım yoxdur. Olacaq bir müddətdən sonra Allah bütün yaşlılarımıza uzun ömür versin. Heç olmasa 60 yaşında pensiyaya çıxıb bir 5 il dövlətin pulundan yesinlər. İlham Əliyevdən Mehriban Əliyeva bunu qoysa. Deməli, niyə görə mən birini qoyum, birini keçməyim? Bəyək Afaq Bəşir qızını. Əgər Afaq Bəşir qızı İlham Əliyev artistləri yığanda
Durub demişsə uşaq pulunu ver. Durur öz mənafeyini, öz xeyrini danışır. Danışandan sonra İlhamı elə tərifləyir ki, sağdan, soldan elə bil nə deyə indi ona özü gedəcək ona. Bir müddətdən sonra onun gəlini yetdirmirəm məktəbin direktoru. Bu günləri də oğlu avtovağzalda rəis mavini gətirir, kömrük nazirinə idarə rəisi olur. Afaq Bəşir qızı. Girməyin də yeri var. Amma sən Afaq Bəşir qızı eləyən xalqlı. Sən gələk, gəlin ki, İlham Əliyev, mənə ki ad vermiş, sən də xalq artisti. Xalq səni sevir də. Nəyə var bu xalq artisti, əməklər artisti? Boş şeylər də olar. Xalq qoy səsə gəlsin, Rusiyyətdə var isin, elə şeylər yoxdur. Sən gələk onda deyirdin ki, İlham Əliyev, mənim xalqıma uşaq pulu ver. Mənim xalqımın pensiyasını aşağı elə gələn yaş həddini, amma məvacibi yuxarı elə gələn. Sən bunu deyirdin. Amma durub orada. Qeybət eləmirəm. Söz vermişəm, eləməyəsəm. Birdən deyərsə ki, Maksud Mahmudov bu günləri tema yoxdur danışmağa. İnanın əziz rəisləri, əziz pastevi izləyiciləri. Mən bundan sonra 10 ildə hər gün danışmağa məndə söhbətlər var. Niyə? Bildiyi Naladoni'dir, Elvin içindir. Mən hər şeyi gözümün qabağında, mən ondan bundan söz alıb danışmıram, ondan bundan söz götürüb danışmıram. Saytlarda çıxan yenilikləri götürüb öz beynimdə deyib danışmıram. Xeyr, mən özüm elə bilim ki, bu həyatın içində elə bir qazan qaynayır, içində kartoşkası olur, soğanı olur, kökü olur, əti olur, düyüsü olur, noxudu olur, duzu olur. Məndən hər bir ədvat alır. Mən də o qazan qaynayanların içindən elə bir biri. Mən bu Naladoni ustanın sözü var. Əlin içində elə bir qoymuşam qabağıma. Mən ancaq öz başıma gələnləri və bu xalqıma olunan əziyyəti, zülümləri görüb danışıram. Və ona görə elə bilmin ki, başlayacaq bəzi bu komit yazan trollar var. Ha, Maksud Mahmudov, Teoman yoxdur mən. Necə Hüseyin TV-də hər 5-ci gün Maksudla tetatet canlıda, necə ki Bala Heydərin komandiri əskərdir, ona yalvar ki, mamıya da mənə general versin. Ondan qabaq ki, həftə o tuşonkanın, saldatlarımızın tuşonkası Ukraynada satılmağı, bu 5-ci gündə elə sensasiya danışacağım ki, faktlarla, səs yazılarıyla, doğrudan da Azərbaycanı lərziyə silkələyəcək mənim. Mənim bu 5-ci gün axşam saat 8-dəki çıxışım. Mən deyərəm ki, bəlkə də mənim o çıxışım mənim ölümümün priqvır. Qolu çəkiləcək ki, bunu öldürün. Mən o səs yazısını qoyacam, mən o videonu qoyacam. Mən necə xalqıma söz verdimsə, mən əgər döndümsə, mən 180 dərəcə döndüm, əzləyicilər. Hərdən bu komit yazanlar var, deyir, vaxtı ikən İlham Əli ilə deyirdin, ala qutarın da dayıda. İndi sizin Azərbaycan xalqının 48% İlham Əliyevlə deyir ki, nə oldu da, elə bir dənə mən dedin. Ala dedim, qələt elədim. Hə, sonra, indi bir 25 dəqiqədən sonra oruç tuturam. Ala indi amma 48% Azərbaycan İlham Əliyevlə irəli deyir. Hansı irəli deyirsiniz? Hansı gününüzü ağlayıb irəli deyirsiniz İlham Əliyevlə, hə? Hansı gününüzə, uşaq pulu var evimizdə, açın səhər-səhər xaladın gününüzü, indi iftar süfrəsi, bir süfrə özə baxın görək, niyyət eləyəcəksiniz, də yemək yiyirsiniz. Bir baxın görək, nəyiniz var, yağınız, pendiriniz var, yoxsa axşam iftarı açmağa iftarınız var, hansı faizdən İlham Əliyevlə irəli deyirsiniz. Ha, mən bir nəfər demişdim də 2018-də, indi hər şeydə bilirsən, bir dənə tulanın biri düşür, ora çox üzr istəyirəm. Bu sözə görə, yəni mən nə təhqir, nəsə bu oruçluq vaxtı istəmirəm. Yazır ki, sən vaxtı ikən İlham Əliyevdən irəli deyirdin. Nəysə, bir sözün əzləyicilər. Ramazanın ilk günü, hamıza qurban olaram müsəlman dünyası. Azərbaycan xalqı mənim ürəyimdir. Bir daha sizin orucunuz, tutduğunuz nə niyyətlər var yerinə yetsin. Allah Taala həmişə evinizdə körpə səsi, həmişə evinizdə toy düğün səsi, həmişə xatabalanı sizdən uzaq eləsin. Sağ olun, əziz pastevi izləyicilərim.